17-ci yay paralimpiya oyunları 6-cı idi mənim karyeramda. Yəni təşkilatı cəhətdən deyirəm ki, ən bərpa təşkilat burada idi. Amma nəticə yəni ürək açan oldu. İstədiyim kimi hazırlaşa bilməmişdim. Zədələrim üzbatından uzun müddət müalicə alırdım. Amma buna baxmayaraq vətənə əli boş qayıtmadım. Medalla dönmüşəm vətənə və çox xoşbəxtəm. Olimpiya, paralimpiya oyunlarında hər hansı bir medal qələbə deməkdir. Birinci görüşdə Fransalı rəqibimizlə biraz haqsızlıq oldu, biraz tərəf keçdi oldu həmişə kimi. Və şükür Allah, məsələn, əli boş qalmadı. Ondan sonra dalbala qalib gələrək vətənə medalla gəldi.